Tovuzda ateldə 20 yaşlı qız həyatını itirib. Tovuz rayon polis şöbəsinə rayonun ərazisində olan atellərin birində qadının ölməsi barədə məlumat daxil olub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan bildirilib ki, dərhal polis və prokurorluq əməkdaşları hadisə yerinə gedib. İlkin araşdırmalar nəticəsində ölən şəxsin 2003-cü il təvəllüdlü Tağıyeva olduğu müəyyən olub. Meydin üzərində zorakılıq əlamətləri aşkar edilmir. Faktla bağlı araşdırmalar davam etdirilir deyə məlumatda vurgulanıb. Digər mənbədən isə bildirilib ki, xanım hamamda çimərkən həyatını itirib. İlkin ehtimallara görə o dəm qazından boğulub.